Baxsaq tarixdən Kərbəla səhnəsinə İmam Hüseyin əleyhissalam da köməksiz idi. Çox saylı dəstənin qarşısında az idi. Amma Allah Teala Quran-ı Kərimdə buyurur ki, biz az dəstə ilə çox dəstəyə qalib gəlmişik. Az dəstə ilə çox dəstəni məğlub eləmişik. Və həmin o az dəstə özü həm də susuz idi. Və təsəvvür edin, Allah heç kimi ailəsi, övladı yanında xəcalətli, şərməndə eləməsin. Onları dəvət eləyənlər indi yolunu kəsirlər. Gəl qılınclarımız qınındadır, sənlənik deyənlər indi əllərində qılınc behiş savanlarının ağasına doğru hərəkət edirlər. Amma nəticə etibarilə yenə həmin gün qanın qılınclara qələbə çaldığı gün oldu. Bugün baxsaq, həmin o az dəstənin uğrunda, nəticəsində milyonlar insan ərbəyin vaxtı həmin o şahın, sultanın görüşünə gedir. Dünyada heç bir şahın, sultanın indiyənə qədər o izdihamda görüşünə gedən, onun ziyarətinə gedən olmayıb.